Ələ mətanlar. İndi bir dəhşətli bir məlumat paylaşacağam. Xahiş elə məkc bəyənsin, paylaşsın. Pəter ağaclarının yaxın keçmisiniz. Orda günahsız yerə öldürülən, xüsusi şikancələrlə öldürülən hərbçilərimizdən, onlar haqqında eşitmisiniz? Və bu gün də hər, həmin hərbçilərdən birinin ölümündən təsəvvürən öldürülməsindən daha doğru 5 il keçməsinə baxmayaraq, həmin hərbçinin qəbrinə açıblar. Cəsədi hələ inansız çürüməyib. Kəfən çürüyüb, amma cəsəd çürüməyib. Bax bu gördüyünüz dəyərli vətənlər. Bu gördüyünüz bizim leytinantımız. Bu hansı ki düşmən Əliyev hakimiyyəti, bax bu düşmən Əliyev hakimiyyəti eləyib. Məlumatı paylaşım, inanın dəhşətə gələcək. Zəhmət olmasa bəyənin, paylaşın. Susmaq olmaz, qətiyyən susmaq olmaz. Deməli Tərtər şəhəri işgəncə verilərək öldürülən hərbçinin məzarı açıldı. 5 il keçsə də kəfən çürüsə də Təmkinin nəşi çürüməyib, əzələləri yerində olub. Tərtər işində hərbi hərbiçi Təmkin Nizamoğlunu da işgəncələrlə nəcəsində öldürdüyünü istintaq tərəfindən sübuta gətirilib. Belə ki, onun məyiti eksumasiya edilib və keçirilmiş məhkəmə tibbi ekspertizasının rəyi ilə bu hal təsdiq olunub. Leytenant Təmkin Nizamoğlu Tərtərdə ən səylə hərbi hissədə çalışıb, aprel döyüşlərinin iştirakçısı olub. Təmkinin işgəncəyə məruz qalmasına gəlincə Bu onun təlimdə olduğu vaxt baş verir. Belə ki, zabit təlimindən çağırlaraq Sırxarx qəsəbəsinə gətirir və burada ona işkəncə verilib. 2017-ci ilin mayın 15-də isə ailəsinə Təmkinin öldüyü, cənazəsinin Ordubada göndərildiyini deyir. Bu zaman Təmkinin atası Nizaməquliyev dağda olub. O yol o yolda olduğunu, bir iqtisadi vəzifət azad olduğunu deyib. Buna baxmayaraq Təmkinin atasını gözləməyiblər və hərbiisini valideynlərinin iştiraki olmadan Ordubadın darkant cəndinə dəfn ediblər. Ümumiyyətlə də dəfn prosesində tabutun açılmasına icazə verilmir. Niyə? Çünki işgəncə izləri var idi. Tabutun üzərində isə Təmkin Nizamoğlunun ürək çaşmamazlığından vəfat etdiyi qeyd olunub. Bu birinci yalanı. Ailənin müraciətindən sonra isə Təmkin Nizamoğlunun pinimoniya, yəni kəskin ağciyər çaşmamazlığından ölməsi haqqında tibbi rəy verilib. Bu da ikinci yalan. Qeyd edək ki, 2020-ci ilin mayın 11-də Təmkin Nizamoğlunun mədə eskümasiya olunub olunub. Dövlət qurumlarının iştiraki ilə məzar açılan zaman bədənin müxtəlif nahiyələrində sını sınıqlar aşkarlanıb. 5 il keçməsinə baxmayaraq onu küt alətlə döyüldüyü müəyyənləşdirilib. Təm dəmirlə döyüblər. Maraqlısı və təəccüblüsü budur ki, hadisədən 5 il keçsə də, kəfən çürsə də, təmkinin nəşr çürümüb. Yəni bu artıq şəhid sayılır. Bəli. Təmkin Leytenant qardaşımız Allah rəhmət eləsin, kim öldürdü? Bəli, İlham Əliyev hakimiyyət öldürdü. Onun fayşə Yeqaterina arvadı Mehriban Əliyeva öldürdü. Mən bu vaxtda sözlüyəm ki, Twitterdə ingilisində məs elə eləyəcəm, ermənlər də görsün, Avropada görsün, Amerikada görsün, bütün dünyanı hamısını ora taq eləyəcəm. Ermənləri də ora taq eləyəcəm ki, qoy görsünlər ki, İlham Əliyev Azərbaycan ordusunu necə qətliam eləyir, Azərbaycan ordusunun başına necə oyunlar gətirir. Bu heç paşinyan də eləmir, eləmir bunu Sarkisyan də eləməyib öz ordusuna, amma bunu İlham Əliyev hakiməti öz ordusuna qarşı eləyib. Bu gün hansı ki övladınızı göndərirsiniz hərbi xidmətə, amma bilin ki övladınızın da axırına bax bu qardaşımız kimi olacaq. Aparacaqlar, işgəncə ilə öldürəcəklər. Bilmirəm Azərbaycan xalqı, sadəcə bir məlumat idi, paylaşdım ki, daha mən artıq nə deyim, qışqırıram əmələ gəlmir. Söyürəm əmələ gəlmə. Nə deyim artıq? Mən nə deyim? Yəni bu artıq sonuncu bir şeydir. Bundan sonra yolu yoxdur. Bu artıq ə, ürək götürməyən, daynılmaz bir şeydir ki, bunu bu hakimiyyət bizim başında təsəvvürən adamı döyüb, işgəncə ilə, dəmirlə döyüblər, qolun qabırğasını sındırıb öldürüblər. Yalandan gətirirlər pnemoniya, gətirirlər ürək çaşmamasığı. Və yenə deyirəm 1700-dən çox, 1767 dənə belə hərçimizə hər işgəncələr verilib. Onlardan 40-dan çoxu bu işkənçəlik nəticəsində öldürülüb Azərbaycan xalqı. Bilmirəm. Nəysə o, nömrədən danışdım gedəcəksiniz. Yenə də TikTok-a və yoxda Zaura, xoş xərimə baxmağa, Rozanın götünə baxmağa, Mehribanın dəməyinə baxmağa, Mehriban Əliyevanın arzunun dıllığına baxmağa gedəcəksiniz. Çünki yerə gəlmiş Google Google şirkəti açıqlamayıb ki, Azərbaycan üzrə Google-da ən çox axtarılan günə xəyət olub. Yəni porno sayt. Yanıx millətim. Eşq olsun sənə.